Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan. Mən Maksud Mahmudov, həmişəki kimi bu günləri bir iki məqamat oxunmaq istəyirəm. Hamı dünənləri Moskvada keçirilən bu Ermənistanın, Rusiyanın və Azərbaycan Xarici İşlər Nazirliyinin bağlı müşavirəsinin sonunu gözləyirdi. Hamı gözləyirdi ki, televiziyada bizim bu kukla Ceyhun Bayramı çıxıb oradan, doğrudan da təpi vurub loru dildi, qapıdan çıxmalı deməli idi ki, axıra kimi gedirik, bəli, ateşkəsi bir günlük saxlayırıq, gəlin orada leşlərimizi yığın aparın. Bu davanın hər bir qaydı qanunudur ki, əks tərəf bu mundar erməni dığalanan leşlərini yığmaq üçün vaxt verilməlidir. Amma ki, bu ateşkəsi eləyir müddətsiz, gəl orada müddət göstərəkdir. Bundan ilə gəlir ki, Ceyhun Bayramov, sənin hələ xarici işlər naziri olmağa belə sərişdən yoxdur da, sənin elə düz idi yerin bu təhsil nazirində oturmuşdun, sən aparın Mikail Cabbarovara qoymuşdu, sən elə uşaq-uşaqların üstündə biraz onlara naziri eləyirdin, yerin elə baxça müəlliməsi, orta məktəb müəllimi yeriydi, sən hələ xarici işlər naziri və çıxıb bu Rusiyanın, səhvləmirsən, Lavrovdur, Lavrov listi nədir, ondan söhbət eləmək hələn bir bağlıca sənin başın üçündür. Sən ondan qapın yanında görüşəndə o necə şaxt yanmışdı. Bir o momentə fikir verirsən, biraz əyilmişdin. İki dənə erməni sənin qabağında əyilməli idi. Çünki bizim şanlı ordumuz bu neçə gündə, 13-cü gündə yara-yara gedirdilər. Sənin kimi zəif xarici işlər naziri bizim uşaqları o hərəkəti ilə ruhdan salmamalıdır. Yenə qurban olum Azərbaycan ordusuna, bugünkü gün Qarabağda vuruşan azərbaycanlı ballara ki, onlar baxmayaraq ki, siz orada nə oyunlar çıxarırsınız, özünüz bilərsiniz, yenə Qarabağımızı alacaqlar. Mən bu günləri bir məqama toxunmaq istəyirəm, bu Xəzər TV, Murad Dadaşı. Çıxarmışsan bir dənə ora fahişə, Milli Məclisin deputatı Sevil Mikailovanı, elə durub danışır ki, bəli, düz elədilər ateşkəl, qan nəyə tökülsün? Sevil Mikailova, Milli Məclisin deputatı, əgər sənin qardaşın, əgər sənin oğlunmu, əgər sənin ərinmi, əmin oğlumu, dayın oğlumu bugünkü bu müharibədə şəhid olsaydı, deməzdin ki, ateşkəs olsun. Elə çıxmış sonra pudralanıb, kraskalanıb bu Murad Dadaş və əlbəttə təlxəydi Xəzər TV də hakimiyyətin televiziyasıdır. Niyə görə sən orada... Sən Milli Məclisin deputatısan, özün qadınsan, yəqin sənə balan var. Bu şəhid olan ballarının, şəhidlərimizin analarının elə qəlbini sındırırsan. Deməli idin ki, ateşkəs qoy olsun 3 gün, 3 gündən sonra necə İlham Əliyev qayıdıb demiş deyə Paşiyan. Sən gedib orada Putinlə Makrondur, Mikrondur, nədir onun dabanını yalayırsan. Gərək orada sən çıxıb deməli idin ki, Ay Sevil Mikailova, Milli Məclisin faşəsi. Deməli idin ki, 3 gündən sonra leşlərimizi götürün, bizim şanlı ordumuz bütün Qarabağı alıb, zəfər bayrağını tən Qarabağın şuşamızda ortasında dalğalandırıcaydı. Çünki siz deputat, təmiz xalq tərəfindən seçilən deputatlar deyirsiniz. Çünki siz Sevil Mikailova faşələr, çünki siz balalarınız o Qarabağ savaşında iştirak eləmirlər. Sonra çıxıb bu Ambusman. Ambusman kimdir? Elə üzündə gülüş təbəssümləri var idi ki, Ambusman, əlbəttə ki, sən bu koronavirus dövründə öz atalığın Ramiz Mehdiyevin toyunda gedib oynayırsan, Siyavuşunla bir yerdə, ərinlə Siyaduduşla, Siyavuş üzüstəm, Siyavuşla bir yerdə. Sən Qarabağın halına necə yana bilərsən ki, durub orada həmin o Xəzər TV-də şərəfsiz rəhbəri olan Murad Dadaşın verişində deyirsən ki, bu lazımdır bizə, nə lazımdır bizə, lazım isə bu müharibə niyə başlayırdı, niyə görə bu cavanlar ölürdü, hən şərəfsiz köpək qızı, sən durub döyüldün, peç bir ay döyül Ramiz Mehdiyevin nəvəsinin toyunda şıdırıqı oynayan oğraş əlinlə soska qızı soska, sənin haqqında elə düz deyirlər ki, Milli Məclisin ayaq yolunda nə oyunlar çıxardırsan, çünki səni gətirib ora ambusman qoyanda da taxsır, sən nə bilirsən bizim saldatlar onların zəhməti ilə qazdan torpaq nə olan şeydir. Murad Dadaşov belə qeyrətçil verilişdənsə, sən ora şəhid analarının bu müharibədə
şəhid verən anaları çıxardardın, qoyaq onlar razı olacaqlarmı bu müharibə diyandırılsın, ateşlər? Bəli, qoy diyandırılsın. Üç gün leşlərini götürsünlər, təzdən davam eləmələrdilər. Mən nə səhv danışıram? Əlbəttə ki, Milli Məclisdə yığışan deputatlar ya geylər, ya petuxlar, ya faşələrdir, bir ikisindən uzaqda. Ambusmanımızdakı bilinir də kimdir də. Bu qanalar öz dövründə, cəmaat pis durumda yaşayanda durub Rus, Ramiz Mehdiyevin, Rusun götünə girənin toyunda durub lezgin qoyunursa, oğraş siyavuşun olursan, bunları efirə çıxarmaq lazımdır. Bu efirə çıxarmaq lazımdır. Qazilər, bugünkü yaralananların valideynlərini və bugünkü gün şəhid olan balalarımızın valideynlərini çıxarmaq lazımdır. Bir daha qayıram Ceyhun Bayramov, Xarici İşlər Naziri, sən hələ Azərbaycanı başqa dövlətlərdə təmsil etmək çox zəifsən. Sən gələk bir daha deyirəm, qapıya təpik vurub çıxaydın ki, bilirsən nə var? Bilin, erməni ilə ayrılsın, o da erməni deyilə. Pakarmış torpaqlarımız alınmayınca biz oradan çıxmalıdır. Ateşkəs, Dabro, üç günə Qarabağa boşaltmalısınız. Ateş poxlarınızda leşləriniz aparmalısınız. Sən belə danışmalıydın. Yoxsa yalaq kimi girib 11 saat orada danışmamalıydın. Əgər artıq əsli yenə nəsə danışdımsa, əziz izləyicilər, hamınızdan üzr istəyirəm. Bunlar fahişədirlər. Fahişəyə, soskaya, geyə, fahişə, soska, gey deyərlər də. Hamınızdan üzr istəyirəm. Sağ olun, əziz izləyicilər.